Salam, hər vaxtınız xeyirli olsun. Coğrafiya elm test toplusu suallara qaldığımız yerdən davam edirik. Sual 21. Varşavadan hansı istiqamətdə yerləşən məntəqələrdə günəş zeniti ola bilməz? Varşava Polşanın paytaxtıdır. Gəlin bunu xəritə üzərində göstərim daha aydın olsun. Deməli belə. Varşava dediyimiz kimi Polşanın paytaxtıdır və biz bilirik ki, günəş ancaq tropiklər arasındakı ərazilərdə zenitdə olur və Polşada şimal tropik xəttindən şimalda yerləşdiyinə görə, deməli, günəş burada zenitdə ola bilməz. Və bəs Polşadan hansı istiqamətdə yerləşən məntəqələrdə günəş zenitdə ola bilməz? Təbii ki, şimalda yerləşən ərazilərdə günəş zenitdə ola bilməz və ya şimal-şərqdə yerləşən ərazilərdə günəş zenitdə ola bilməz və ya şimali-qərbdə yerləşən ərazilərdə günəş zenitdə ola bilməz. Amma cənubda yerləşən ərazilərdə zenitdə ola bilər. Misal üçün, baxaq. Sudanda günəş zenitdə olur. Niyə? Çünki tropiklərdən aşağıdadır. Bəli, burada zenitdə olur və Sudan Polşaya nəzərən cənubda yerləşir və ya digər ölkələr. Ona görə biz cənubu götürə bilmərik, cənub-şərqi götürə bilmərik və ya cənub-qərbi götürə bilmərik. Gəlin baxaq variantlara. A. Cənub deməli götürə bilmərik. B-də də yenə cənub var, götürə bilmərik. C-də də yenə cənub-şərq var, götürə bilmərik. D-də də yenə cənub-qərb var, götürə bilmərik. Y variantı doğru cavabdır. Şimal və şimal-şərqdə yerləşən məntəqələrdə günəş zenitdə ola bilməz. 21-in doğru cavabı Y variantıdır. Sual 22. Hansı coğrafi enlikdə qütb ulduzu görünmür? Bildiyimiz kimi qütb ulduzu ekvatordan şimalda yerləşən ərazilərdə ancaq görünür. Ekvatordan cənubda yerləşən digər ərazilərdə qütb ulduzu görsənmir. Ona görə biz cənub enliyi seçməliyik ancaq. Çünki şimal enliklərinin hər birində görsənir qütb ulduzu. 50 dərəcə cənub enliyində təbii ki, görsənməyəcək. Y variantı doğru cavabdır 22-nin cavabında. 23-cü suala baxaq. Qütb ulduzunun müşahidə olunmadığı materiklər. Təbii ki, cənubda yerləşən materiklər olmalıdır. Ekvatordan şimalda yerləşən materiklərdə təbii ki, qütb ulduzu görsənəcək. A variantına baxırıq. Antarktida, bəli, cənubda yerləşir. Ekvatordan cənubdadır. Avstraliyada həmçinin bütövlükdə cənubda yerləşir. Hər ikisi də bütövlükdə cənubdadır. Ona görə qütb ulduzu hər iki materikdə də görsənməyəcək. Doğru cavab A variantıdır. Digər variantlara baxsaq, Şimali Amerikada görsənəcək. Cənubi Amerika yenə bir hissəsi ekvatordan şimalda yerləşdiyi üçün görsənəcək. Avrasiyada həmçinin görsənəcək. Şimali Amerikada yenə şimalda yerləşdiyi üçün görsənəcək. Afrikada həm şimalda, həm cənubdadır. Yəni ekvatordan şimalda yerləşən hissəsində təbii ki, görsənəcək. 23-cü doğru cavabı A variantıdır. Sual 24. Həm şimal, həm də cənub tropik xəttlərinin kəsdiyi materik. Bu təbii ki, Afrika materikidir. Afrikanın həm şimal tropiki, həm cənub tropiki kəsir. Xəritədə baxsaz görərsiniz. Avstraliyanın sadəcə cənub tropik xətti kəsir. Şimali Amerikanın sadəcə şimal tropiki. Antarktida ümumiyyətlə tropiklər kəsmir. Avrasiyanın da sadəcə şimal tropik xətti kəsir. Doğru cavab 24-də C variantıdır. Keçdik 25-ci suala. 50 dərəcəlik şimal paraleli üzrə 90 dərəcəlik azimutla hərəkət edən səyyah qütb ulduzunun özündən hansı tərəfdə görəcək? Bildiyimiz kimi qütb ulduzu şimalda görsənir. Gəlin bunu çəkək, daha aydın olsun. 50 dərəcəlik şimal paraleli. Gəlin çəkək. Bura 50 dərəcəlik şimal enliyidir. Və 90 dərəcəlik azimutla hərəkət edir səyyah. Yəni 90 dərəcənin istiqamətdə bu tərəfdir, bu istiqamətdə. Bu istiqamətdə hərəkət edən səyyah qütb ulduzu da buradadır. Qütb ulduzunun özündən hansı tərəfdə görəcək? Qütb ulduzu təbii ki, solunda görsənmiş olacaq. Bura onun solu olacaq. Səyyahın solunda görsənəcək. Yəni 25-in doğru cavabı D variantıdır. Sual 26. Qütb gündüzlərinin və gecələrinin ən çox davam etdiyi enliklər, təbii ki, bu qütblərdir. Yəni 90 dərəcəlik enliklərdə qütb gündüzləri və gecələri ən çox davam edən enliklərdir. 26-nın doğru cavabı Y variantıdır. Keçdik 27-ci suala. Günəş 22 dərəcə cənub enliyində zenitdə olarkən,
79 dərəcə şimal enliyində hansı hadisə olur? Gəlin baxaq. A variantı qütb gecələri müşahidə olunur. Bəli, çünki 22 dərəcə cənub enliyində günəş zenitdədirsə, şimal qütb dairəsindən qütblərə qədər yerləşən ərazilərdə qütb gecələri olur. 79 dərəcə şimal enlikdə qütb dairəsindən şimalda yerləşdiyinə görə, deməli, həmin ərazidə qütb gecələri olacaq. B-yə baxaq, qütb gündüzləri müşahidə olunur ifadəsi yanlışdır. Qütb gündüzləri çünki 66,5 dərəcə cənub enliyindən cənubda yerləşən ərazilərdə olur. C-yə baxaq, günəş şüaları daha böyük bucaq altında düşür ifadəsi də yanlışdır. D. Günəş şüaları 57 dərəcə bucaq altında düşür ifadəsi də yanlışdır. Gecə-gündüz bərabərliyi müşahidə oluna bilməz, çünki gecə-gündüz bərabərliyi günəş ekvatorda zenitdə olarkən müşahidə olunur. Deməli, 27-nin doğru cavabı A variantıdır. Sual 28. Cənub yarımkürəsində yayın dekabr-fevral aylarında olmasının səbəbi təbii ki, günəş həmin aylarda cənub yarımkürəsində zenitdə olduğuna görə həmin aylar cənub yarımkürəsində yaydır. Variantlara baxaq. Yerlə günəş arasında məsafənin daha qısa olması xeyir. Cənub qütbünün daha basıq olması xeyir. Həmin aylarda günəş şüalarının düşmə bucağının böyüklüyü doğru cavab C variantıdır. Keçdik 29-cu suala. 21 martdan başlayaraq hansı məntəqədə qütb gündüzləri müşahidə edilir? Biz bilirik ki, 21 martda günəş ekvatorda zenitdə olur və 21 martdan başlayaraq günəşin zenitdə olma vaxtı şimal yarımkürəsinə keçir 22 iyuna qədər. Və 22 iyunda gəlir şimal tropikində günəş zenitdə olur və buna görə də 66,5 dərəcə şimal enliyindən şimalda yerləşən ərazilərdə qütb gündüzləri müşahidə olunur. Gəlin indi variantlara baxaq. A variantı cənub qütbündə xeyir, B variantı şimal qütbündə, bəli, B variantı doğru cavabımızdır 29-un cavabında. Sual 31. 23 sentyabrdan başlayaraq hansı məntəqədə qütb gecələri müşahidə olunur? Təbii ki, 23 sentyabrda da günəş ekvatorda zenitdə olur və 23 sentyabrdan başlayaraq günəşin zenitdə olma vaxtı cənub yarımkürəsinə doğru irəliləyir və ona görə də şimal qütb dairəsindən şimalda yerləşən ərazilərdə təbii ki, qütb gecələri müşahidə olunur. İndi baxaq görək. Hansı məntəqədə qütb gecələri müşahidə olunur deyir. Baxaq, şimal tropik dairəsində ola bilməz, cənub tropik dairəsində ola bilməz, cənub maqnit qütbündə ola bilməz, cənub qütbündə qütb gündüzləridir və şimal qütbündə bəli, qütb gecələri müşahidə olunur. Deməli, 30-un doğru cavabı B variantıdır. Sual 31. Yay gündönümündə günorta vaxtı Bakı şəhərinə günəş şüaları hansı bucaq altında düşər? Yay gündönümün günü günəş şimal tropikində zenitdədir və biz bunu düstura əsasən hesablaya bilərik. Düsturumuz necə idi? Maksimum düşmə bucağı, yəni 90 çıxılsın mötərizə içərisində verilən məntəqənin coğrafi enliyi, yəni Bakı şəhəri 40 dərəcə şimal enliyində yerləşir. 40-dan çıxırıq günəşin zenitdə olduğu enliyi, yəni 23,5 dərəcəni. Bu da bərabərdir 90 çıxılsın 16,5 da bərabərdir 73,5. Variant Y variantı olacaq. Sual 32. Ekvatorda il ərzində günəş şüalarının günorta vaxtı minimum düşmə bucağı 66,5 dərəcə olacaq. Niyə görə? Çünki günəş maksimum şimal tropikinə qədər zenitdə ola bilir və şimal tropiki artıq şimal yarımkürəsində günəşin zenitdə ola biləcəyi ən yuxarı enlikdir. Şimal tropikindən yuxarıda günəş zenitdə olmur və həmin enlikdə zenitdə olarkən
ekvatora günəş şüaları 66,5 dərəcə bucaq altında düşür. Onu necə tapırıq? 90 maksimum düşmə bucağından çıxırıq günəşin zenitdə olduğu enliyi, yəni 23,5 dərəcə şimal enliyi və ya cənub enliyi. Fərqi yoxdur. Cənub tropikindədir yoxsa şimal tropikindədir, fərqi yoxdur. Ekvatora yenə 66,5 dərəcə bucaq altında düşəcək günəş şüaları. Bu minimumdur. Yəni bundan aşağı düşmür. Minimum düşmə bucağı bu qədərdir ekvatora. 32-nin doğru cavabı C variantıdır. Keçdik 33-cü suala. Qış gündönümü günü günəşin zenitdə olduğu enliklə Bakı şəhəri arasındakı ən qısa məsafə nə qədərdir? Biz bilirik ki, Bakı 40 dərəcəlik şimal en dairəsində yerləşir. Qış gündönümü günü də günəş cənub tropikində zenitdə olur, yəni 23,5 dərəcə cənub enliyi. Bizdən Bakı da buradır. Deməli, bizdən nə istəyir? Bu məsafəni istəyir. Cənub tropiki ilə Bakı şəhəri arasındakı məsafəni istəyir. Bu məsafəni tapmaq üçün nə edəcəyik? Təbii ki, hər ikisi fərqli yarımkürədə olduğu üçün dərəcələri toplamalıyıq. Toplayanda edəcək 63,5 dərəcə. Deməli, 63,5 dərəcə fərq var bu enliklər arasında və biz meridian üzrə hərəkət etdiyimiz üçün 63,5 dərəcəni vurmalıyıq 111-ə. Niyə görə? Çünki meridian üzrə 1 dərəcənin qiyməti 111 kilometrdir. Yəni 63,5 vurulsun 111. Yəni həqiqi məsafəni tapırıq da. Çünki həqiqi məsafəni istəyir. 63,5-i vuranda 111-ə edəcək 7048,5. Cavabımız oldu C variantı. Keçdik 34-cü suala. Yaz gecə gündüz bərabərliyi günü günəşin zenitdə olduğu enliklə Bakı şəhəri arasında ən qısa məsafə nə qədərdir? Deməli, gəlin elə burada çəkək. Yaz gecə gündüz bərabərliyi günü günəş ekvatorda zenitdə olur. Yəni 0 dərəcəlik enlikdə. Bu səfər bizdən bu məsafəni istəyir. Baxın, bu məsafəni istəyir bizdən. O məsafəni tapmaq üçün nə edirik? Yenə 0 dərəcənin üzərinə gəlirik 40 dərəcə, yəni 40 dərəcə fərq var və yenə meridian üzrə hərəkət etdiyimiz üçün 40 dərəcəni vuracaq 111-ə. Tapacaq ki, 4440 kilometr məsafə var. Yəni 34-ün doğru cavabı D variantıdır. Keçdik 35-ci suala. Xəritə sxemə əsasən yay gündönümündə günəş şüalarının müvafiq olaraq daha böyük və daha kiçik bucaq altında düşdüyü məntəqələri müəyyən edin. Bu asan sualdır, çünki günəş bilirik ki, yay gündönümü günü şimal tropikində zenitdə olur. Ona görə şimalda yerləşən, şimal tropikinə yaxın yerləşən ərazilərdə günəş daha böyük bucaq altında görsənəcək. Ona görə 1, 3, 5 şimal tropikinə yaxın yerləşən ərazilərdir və ya elə 5-ə baxsaq, görərək ki, şimal tropikinə yaxındır. 1 də həmçinin, 3 də həmçinin şimal tropikinə yaxın ərazilərdir. Ona görə 1-3-5-də günəş şüaları böyük bucaq altında düşəcək. Yəni D variantı uyğundur. Təbii ki, cənubda yerləşən ərazilərə daha kiçik bucaq altında düşəcək. 2-4-6-da günəşin daha kiçik bucaq altında göründüyü məntəqələrdir. Doğru cavab 35-də D variantıdır. Keçdik 36-cı suala. Yenə xəritə sxemə əsasən bu səfər qış gündönümündə günəş şüalarının müvafiq olaraq daha böyük və daha kiçik bucaq altında düşdüyü məntəqələr. Qış gündönümü günü günəş cənub tropikində zenitdədir. Ona görə cənub tropikinə yaxın yerləşən əraziləri, yəni 3, 5, 1. 1, 3, 5-də daha böyük bucaq altında görsənəcək. 2, 4, 6 şimal tropikinə yaxın və ya şimalda yerləşən ərazilər olduğu üçün təbii ki, bu ərazilərə günəş şüalarının düşmə bucağı daha kiçik olacaq. Variantlara baxsaq, 36-nın doğru cavabı B variantıdır. 1-ə 1, 3, 5, 2-ə 2, 4, 6. Sual 37. Günəş şüalarının yaz gecə gündüz bərabərliyi günü günorta vaxtı 60 dərəcə bucaq altında düşdüyü şimal və cənub yarımkürələrində yerləşən məntəqələr arasında ən qısa məsafə 1/20 milyon miqyaslı xəritədə nə qədərdir?
Deməli, günəş 60 dərəcə bucaq altında düşürsə, deməli 90-60 maksimum düşmə bucağından 60 dərəcəni çıxsaq, taparıq ki, günəş 30 dərəcə şimal enliyi və 30 dərəcə cənub enliyində 60 dərəcə bucaq altında görsənir. Baxın bu ərazilər. Çəkək 30 dərəcə şimal, 30 dərəcə cənub dairələri. Deməli, bu məntəqələr arasındakı ən qısa məsafəni soruşur, yəni bu məsafəni soruşur. Bu məsafəni tapmaq üçün nə edəcəyik? Yenə məntəqələrin hər ikisi fərqli yarımküre olduğu üçün 30-un üzərinə 30 gələcəyik. İlk öncə 60 dərəcə. Yenə meridian üzrə hərəkət edirik. 60 dərəcəni vuracaq 111-ə. Gedəcək 6660 kilometr. Bu bizim həqiqi məsafəmizdir. Bizdən xəritədəki məsafəni soruşur. Xəritədəki məsafə də bərabərdir. Həqiqi məsafə, yəni 6660 bölünsün. Miqyasdan 5 sıfır ataq. 3, 4, 5, 200. Bölünsün 200 bərabərdir. 33,3 santimetr. Doğru cavab 37-də A variantıdır. Sual 38. Yerin günəş ətrafında hərəkətinin coğrafi nəticələri. Fəsillərin yaranması bəli. Biri götürürük. Gecə gündüzün növbələşməsi yerin öz oxu ətrafında hərəkəti nəticəsində yaranır. 2 səhvdir. 3 briz küləklərin yaranması yenə səhvdir. 4. İldə 2 dəfə şimal və cənub yarımkürələrinin bərabər işıqlanması bəli. Doğru cavabdır. Yerin günəş ətrafında hərəkətinin nəticəsidir. İstinin il boyu bərabər paylanması ifadəsi yanlışdır. 1-4 doğru cavablardır 38-in cavabında. Keçdik 39-cu suala. Ölkələr qrupundan hansında günəş il boyu günorta vaxtı üfüqün şimal tərəfində görsənir? Həmin ölkələrin cənubda yerləşməsi lazımdır. Çünki günəş onların şimalındadırsa, deməli onlar cənub tropikindən daha aşağıdadırlar. Çünki biz bilirik ki, günəş maksimum cənub tropikinə qədər zenitdə olur, cənub yarımkürəsində. Ona görə də cənub tropikindən aşağıda yerləşən ölkələrdə günəş il boyu günorta vaxtı üfüqün şimal tərəfində görsənəcək. Uruqvay Cənubi Amerikada yerləşən ölkədir. Uruqvay və cənub tropikinə aşağıda yerləşdiyinə görə günəş onun şimalında görsənəcək il boyu. 4-ü götürəcəyik. Monqolistan ola bilməz. Lesoto Afrikanın cənubunda yerləşən ölkədir və cənub tropikindən aşağıdadır. 2-ni götürəcəyik. Misir ola bilməz. Yeni Zelandiya. Bəli, Yeni Zelandiyada da günəş il boyu günorta vaxtı üfüqün şimal tərəfində görsənir və Yeni Zelandiyada cənub tropik xəttindən aşağıda yerləşir. 2, 3, 4. 39-un doğru cavabı D variantıdır. Keçdik 40-cı suala. Bu video üçün sonuncu sualdır. Aşağıdakılardan hansılar qış gündönümü günü üçün doğrudur? Biz bilirik ki, qış gündönümü günü günəş cənub tropikində zenitdə olur. Gəlin baxaq. 1. Günəş ekvatorda zenitdə olur ifadəsi yanlışdır. 2. Günəş cənub tropik üzərində zenitdə olur ifadəsi doğrudur. 2-ni götürəcəyik. 3. Günəş şimal tropik üzərində zenitdə olur ifadəsi yanlışdır. Cənub qütb dairəsində qütb gündüzü olur ifadəsi doğrudur. 2, 4 bizim doğru cavablarımızdır. 40-ın doğru cavabı C variantıdır. Bu videoluq bu qədər. Gələn test tapşırıqlarında görüşmək üzrə. Hər birinizə uğurlar arzu edirəm. Sağ olun.